Salam aleykum dəyərli tələbələr. Qur'anın qiraət və təcvid qaydaları kursuna xoş gəlmisiniz. Bu mübarək yolda ilk addımımızı atırıq. Dərsimizə Həzrət Peyğəmbərimizin sallallahu aleyhi və səlləm bu mübarək kəlamı ilə başlayırıq. Sizin ən yaxşınız Qur'anı öyrənib başqalarını öyrədəndir. Bu kəlam başladığınız işin nə qədər dəyərli olduğunu göstərir. İndi isə gəlin, bu dilin təməl prinsipləri ilə tanış olaq. Ərəb dilində oxuma və yazma qaydalarını mənimsəmək üçün 4 əsas məqamı bilməlisiniz. Birinci qayda, hərflərin sayı. Ərəb əlifbasında cəmi 28 hərf var. Bəzi dilçilər məddi əlifi, yəni də bura daxil edərək bu sayın 29 olduğunu qeyd edirlər. İkinci qayda, sait və samitlər. Yadda saxlayın, əlifbadakı hərflər yalnız samit səsləri bildirir. Bəs saitlər? Sait səslər yazıda hərflərin üzərində və ya altında qoyulan və hərəkə adlanan xüsusi işarələrlə ifadə olunur. Üçüncü qayda, yazılış istiqaməti. Bu çox vacibdir. Ərəb hərfləri Azərbaycan əlifbasından fərqli olaraq sağdan sola yazılır və oxunur. Dördüncü qayda, hərf formaları. Ərəb əlifbasında böyük və kiçik hərflər anlayışı yoxdur. Lakin hərflər sözdəki yerindən asılı olaraq birləşərkən öz formalarını dəyişə bilirlər. Bu kursda sizin rahat öyrənməyiniz üçün xüsusi metodika tətbiq edəcəyik. İlk olaraq adların öyrənilməsi. Hər bir hərfin özünə məxsus adını düzgün öyrənmək vacibdir. Bu niyə lazımdır? Çünki bu, bəzi surələrin əvvəlində gələn müqatta'a hərflərinin düzgün oxunması üçün əhəmiyyətlidir. İkincisi, vizual müqayisə. Biz hərfləri öyrənərkən onların həm sərbəst, həm də birləşən formalarını cədvəllərdə paralel şəkildə görəcəyik. Bu sizə hərfin söz daxilində necə dəyişdiyini asanlıqla tanımağa kömək edəcək. Və nəhayət, məxrəc və yazılış. Dərslərimizdə biz hərflərin həm düzgün yazılışına, həm də ən əsası düzgün tələffüzünə, yəni məxrəcinə xüsusi diqqət yetirəcəyik. Bu günlük giriş dərsimiz bu qədər. Növbəti dərsdə biz artıq nəzəriyyədən praktikaya keçəcəyik. İkinci dərsdə ilk 4 hərflə Ə, B, T, S hərflərinin yazılışı və tələffüzü ilə tanış olacağıq. Hələlik Allah amanında.